Biz forma geyinəndə hamısı bizə həsrət tapağırlar. Ermənilər hamısı bizə həsrət tapağdılar ki, Azərbaycan əskarıdır. Kanalımıza keçmiş hərfiçi Sarvan Hüseynov video müraciət göndərərək orduda baş verən özbaşınalıqlar və əsgərlərlə daha yüksək rütbəli zabitlərin davranışı barədə danışıb. Ətraflı video sujeti izləyək. Polsta askara hansı bir rahat tutulanda askara qaydırdı deyir ki, ələcində olsa mən sizi gülləli yaitmir, şey Erməniyə ehtiyac olması. Mən biz hansı orduda xidmət edəliyik? Niyə gəlib belə deməldilər ki? Sabah hansı kim gedəcək? Sabahdan bu günün axı bu vəziyyəti ölkədə yaradan orduda yaradan sabah hansı adam hansı oğlan hansı qeyrətli oğlan əlinə silah götürüb gedib döyüşəcəkdi, müharibə eləyəcəkdi Erməni ilə. Rusların da nə istəyirsiniz? Siz bu ordudan, bu millətdən, bu xalqdan, bu dövlətdən nə istəyirsiniz? Qoy bu cəmiyyət onsuz da acıç yaşayır da. Onsuz da pis vəziyyətdir da. Onsuz da elə bir vəziyyətdir ki, bu dəqiqə acınacaqlı 90-cı illər indidir bu dəqiqə. 2020-ci il hazırda 92, 93-cü illəri 90-cı illəri xatırladır bütün hamıya bunu. Ordu sıralarından təxir seçir. Nə biləmi, vaxtı bitdi. Nə biləmi, nəyi bitdi. Vaxtı bitibsə də tutulmamışdan qabaq vaxtı bitər də o erməni. Niyə mənim tutulandan sonra hamısının vaxtı bitir, ordudan təxir seçirsiniz? Mərzə olunmuyordu. Nə mərzə? Düz deyə hərbinin e, sirlərini qoruyub saxlamaq lazımdır. Belə qoruyub saxlayırlar. Necə qoruyub saxlayır. Yaxşı hərbin sirrini qoruyub saxlayan insanlarsınız, zabitlarsınız. Və fikirləşmisiniz sabah bunu mən təxirə edirəm, gedib orda-burda hansısa bir ölkəyə gedər, hansısa bir təşkilata qoşular, orda hərbi haqqında çox şey danışa və fikirləşmisiniz bunu? Demək sizə sayfə edir də Natman Sadıqov sizə deyirəm. Sizə sayfə eləyir də bu. Bastırdı abi. Bir dəfəm də kişilik eləyin da. Erməniya qüllatırsan, aşağıdan zəng eldilər briqadadan ki, sən kimsən Erməniya qüllatırsan? Necə yanından kiməm? Və məni yaxşı, mən kiməm? Sə də niyə gətirib mənə o xəttdə ərazi Azərbaycan Respublikasının ərazi bütövlüyünün sən yarında məni saxlayırsan. Dövlət mənə niyə maaş verir? Dövlət dəli olubdu mənə maaş verir. Bəlkə dəli olubdu dövlət. Belə deyirəm, Qadir mənə deyir ki, sən öz başına çox danışırsan. Amma sənin sən bütün iradlarını tutup keçmişdə və gələcəkdə nə qədər iradlarma o iradlar əsasən sənin oldu sıralanlan təqsis edəcək. Elədilər də. Buna nə demək idi ki? Nə demək də bu? Adiyyatı qurumlar heç bu məsələyə baxmadılar. Məhkəməyə getdim, məhkəmə məndən 5000 manat pul istadı ki, mən sənin Bağpəyləm hərbi sii. Və yaxşı, mən 5000 manatı verəndən sonra cinayətkar deyiləm də, amma? Hə? Buna təq ola bilər ki. Axı da canımı göttdüm Azərbaycandan çıxdım, gəldim. Sabahlarım müharibə başlayarsa o zaman şahsan oğlumu göndərməyəcəm vətən üçün. Kimin üçün göndərim? Neciməddinə göndərim? Kəsin Neciməddinin üçün vuruşsun qoşun qullarının altına oğlumu istimə göndərsən. Bu nətar ola bilər ki? Və vaxtda ki mən gedim döyüşüm. Hə? Nazimatın üçün döyüşəcəm. Xainlər üçün döyüşəcəm mən torpaq üstündə. O insan ki, o insan üçün döyüşərəm ki, o torpaq üçün döyüşərəm ki, onun suyunu içərəm, onun əziyyətini çəkirəm, onun şan yahrını qazaraq On al sən garında alı silahlı dəyanağam düşmən qabağında. Hansa e, düşmənə qüllə atdığıma görə mənə cinayət çıxaldırmazlar. Düşmənə qüllə atdığıma görə gündəni məni naçot eləməzlər. O insan üçün döyüşərəm, o vətən üçün döyüşərəm mən. Necə ki 10 il mən döyüşmüşəm. 2014-cü il Avqust döyüşlərində, 2016-cı il Aprel döyüşlərində. Necə ki döyüşmüşük. Bilmirsiniz nədən heyf çıxarsınız. Əl atırsız məxellərə, yetimlərə əl atırsınız. Ətrafında o qədər cinayətkarlar var ki, duğun çatmı birini cəzalandırsın, birini basasın isə, sizinki ancaq bilsən kimə çatsın. Hərbi isə komandirindən aşağı rütbə və rütbədə olanlara, rüşvədə olanlara hərbi sər komandirindən aşağıda olanlara, rütbə və vəzifə də aşağıda olanlara. Sizin toxunuz onlara çatsın. Sizin toxunuz polkovniklərə, generallara, yalnızda kələkələ boyda ağladığınız generallara, polkovniklərə gücünüz çatmayışdı. Bu mümkün deyil. Çünki sizi kimi onlar da əli qanlıdılar hamısı müraciət elədim, heç bir, yəni bir vətəndaş kimi məni eştdən olmadı. Bir hərbi qulluqçu kimi məni eştdən olmadı. Mən də axırda bir dənə X şəkli qoydum, çıxdım ölkədən. Bəsimdi tam məbu. Bir Erməniyə görə Azərbaycan hər, hərbiçisinin şərəfini, mənəviyyatını salmayır. Onu sındırma. O şərəfsiz Ermənnin qabağında o zabiti nəyin ki, mənim məsadsın. Biz forma geyinəndə hamısı bizə həsrət aparırlar. Ermənlər hamısı bizə həsrət aparırdılar ki, Azərbaycan əskarıdır. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, bu məsələnin araşdırılmasını və günahkarların cəzalandırılmasını xahiş edir. Xahiş edirəm, cənab nazir, cənab prezident. Naciməddin Sadiqov ordudan dərhal getməlidir. Bəli. Bunu tək mən yox, bütün Azərbaycan xalqı, bütün Azərbaycan oğdusu bu bund gün bunu deyir.